Fevralın 5-i Landmark Otelində YPIR Azərbaycan şəbəkəsinin təşkilatçılığı, ABŞ-ın Azərbaycandakı səfirliyi və Baku Ideal Lab-ın texniki və maliyyə dəstəyi ilə həyata keçirilən Film Akt qısa metrajlı sənədli film festivalının bağlanış mərasimi keçirilib. Bağlanış mərasimində 170-dən çox qonaq, rəsmilər, vətəndaş cəmiyyəti nümayəndələri, media və gənclər iştirak edib. Film Akt festivalının layihə rəhbəri Sevinç Səmədzadə çıxış edərək 6 ay davam edən proqram müddətində görülən işlər, filmlərin ərsəyə gəlmək prosesi və yekun nəticələr haqqında ətraflı məlumat verib. Eyni zamanda ABŞ-ın Azərbaycandakı səfirliyinin mədəni əlaqələr üzrə rəhbəri Aidi Smith də çıxış edərək icmaların dayanıqlı inkişafını təmin etmək üçün səfirliyin həyata keçirdiyi və festivalın da bir hissəsi olduğu icma təşəbbüsləri proqramının təsiri haqqında danışıb. Festivalın qalibi Alzheimer xəstəliyindən əziyyət çəkənlərə həsr olunmuş Alzheimer filmi olub. Xatırladaq ki, festival 3-5 fevral aralığında keçirilib. Film Akt layihəsi ABŞ səfirliyinin dəstəyi ilə həyata keçirilir və Bakı, Bərdə və Balakəndən olan gənc aktivistləri öz ətrafına toplayır. Hansı ki, o gənc aktivistlər öz icmalarındakı problemləri filmlər vasitəsilə çatdırırlar və bir neçə film tamamilə ərsəyə gəlmişdir bu festivalın nəticəsində ki, siz burada müxtəlif mövzuları görə bilərsiniz, həm LGBT mövzusu işıqlanmışdır, həm məcburi köçkün olan şəxslərin problemləri, həm əlilliyi olan şəxslərin problemləri öz əksini tapmışdır. Və eyni zamanda bir özəllik ondan ibarətdir ki, bu festival həm də yerli gənclər evlərini aktivləşdirmək üçün də bir alətə çevrilir. Festival YPIR komandası tərəfindən keçirilir. Bir film akt layihəsi var idi. O layihə əsasında bizə təlimlər keçirildi və təlimlərin sonunda bizdən film çəkməyimiz istənildi ki, həmin filmlər də çəkib qrup halında gətirib təqdim edək. Beləsinə. Filmimizin adı Plus 1-dir. Ümumiyyətlə, filmimizin adımız Plus 1 olmasından məqsəd o idi ki, normal insanda həm qadın, həm kişidən 23 xromosom olur və həmin o 23 xromosomlarda 46 xromosom bir insan bədənində. Lakin Down sindromlu şəxslərdə isə bir xromosom anomaliya uğrayaraq formal əlavə bir xromosom anlayışı yaradır ki, mövqam deyər ki, bu da 47-ci xromosom kimi gedir və onlarda da bizdən təbii olaraq bir xromosom artıq gedir. Ona görə də sırf 1 plus adı qoymuş, plus 1 adı qoymuş. Düşündüm ki, Down sindromlu uşaqlar haqqında cəmiyyətimizdə məlumat çox azdır. Maarifləndirmə sayəsində biz bu işi görə bilərik. Yəni Down sindromlu uşaqlar haqqında hər hansı bir sənədli film çəkə bilərik. Həm də ki, Azərbaycanda Down sindromlu uşaqlar haqqında sənədli film də mövcud deyildi. Yəni bizim araşdırmalarımıza əsasən ona görə bir ilk eləmək istədik və Down sindromlu uşaqların cəmiyyətə inteqrasiya etməsi problemini işıqlandırmaq üçün bu ideyanı irəli sürdük. Təqdim elədiyim film Qara Quzu adındadır. Film zorakılıqla bağlıdır. Qadın zorakılığı, uşaq zorakılığı. Biz düşünürük davamlı olsun. Layihənin keçirilmə məqsədi də ki, istəyirik problemləri bu yolla həll eləməyə çalışaq və biz mövzularımız da daha çox zorakılıqla bağlıdır filmlərdə və fiziki məhdudiyyətli insanlarla bağlıdır. Yəni bu mövzulara toxunmaq istəyirik ki, bəlkə həll yolunu tapa bilək.